Değerli izleyiciler, öten akşam yani yanvar ayının 11'i gece bir video çekmiştim ki Bakının bazarlarında, süpermarketlerde pomidorun kıymeti keskin şekilde aşağı düşüb. 1 manat, 1 manat 50 kapik. Dikkatle kulak asın, bu neye göredir? Çok vacip bir açıklamam var ve videonda kim istese paylaşabilir. Demeli, hemen video paylaşılandan sonra bir neçe dostum, tanışım, o hemen videonun şerhlerinde de var. Yazdı ki, hemen məhsullarda müəyyən bir xəstəlik olduğuna göre Rusya'dan belə deyək, o yoxlamadan, yoxlanışdan keçə bilməyib və geri qaytarılıb. Düzdür, əvvəlki illərdə bizim Rusiya ilə münasibətlərimizin pis olan vaxtında Rusiya müxtəlif bəhanələrlə, o adla, bu adla bizim məhsulları geri qaytarıb. Amma indi nəzərə alsaq ki, bizim Rusiya ilə münasibətlərimiz bu dəqiqə üçün qaydasındadır. Deməli, əsaslı səbəb olmadan o məhsullar heç cür geri qaytarıla bilməz. O bir manata sizə. Bu hökumətin indi özünü müstəqil kim göstərsə də hökumətin jurnalistidir. Açıq deyirəm mən bunu sizə. Değerli həmvətənlərim, mən yadınızdadır da, bak bu Zəki bəy sizdən yeni ildə satılan məhsulların hələ sitrus meyvələri və başqa meyvələr ucuz Bəli, satıldığını bəli. dedim. Qat-qat ucuz satıldığını Mehribanın marketlərində və xalqı zəhərliyirlər, tərkibində zəhər var. Bak bugün aldığım məlumata görə, aldığım məlumata görə deməli, dəyərli dostlar, dəyərli həmvətənlərim, həmən o məhsullardan, o pomidorun da deməli, içinə zəhərli qatıblar, belə deyək də, zəhərli pomidor. Pəkiz, xəbəriniz yox, cücəni iynəliyirlər, pomidoru iynəliyirlər. Su var, bak pomidora bir dənə belə əskiliyirsən suyu, bak belə çəkisən, bir saatə qıpqırmızı olur pomidor. Yəni, bunların hamısı. Üstəlik də bu hər şeyə zəhər qatırlar. Hər şeyin çox şeyin necə deyərlər dəyişdirirlər. Hətta genində də dəyişdirirlər. Yəni nəysə deyirəm. Deməli, dəyərli həmvətənlərim, Mehriban Əliyeva bilirsiniz ki, İlham Əliyev pomidor biznesinə baxır. Bilirsiniz ki, bunların yeznəsi Arzunun əri birbaşa bu biznesin başındadır. Bilirsiniz ki, ölkənin bütün yumurtadan tutun, hələ tərəvəz, nə bilim, nə meyvə tərəvəzi Rusiyaya gedir. Bunu hamımız bilirik. Bilirik mi? Bilirik. Rusiyanın belə bir aclıq, giclik dönəmində hələ istəyir ki, çox məhsul göndərsinlər də Rusiya acından ölməsin. Bahalıq olmasın. İndiki müharibə gedən vaxtı Rusiya bunu qaytarıbsa, deməli görün bunun tərkibində necə böyük zəhər var imiş. Zəki bəy, and olsun Allaha. Birbaşa Evet. xərçəng xəstəliyini yaradan Evet. zəhər var və bu pomidor qarışıb da ona, yəni qarışıblar deyəndə bunu da qoşublar ona, Rusiyanın ehtiyacı var, qoy satılsın. Azərbaycan elə bil ki, kütləvi surətdə belə zəhərliyiblər pomidoru, parniklərdə, öz istixanalarında, başqa yerdən aldıqlarında və indi Azərbaycan xalqının da bu boyda malı alma kapasitəsi yoxdur, pomidor zay olur, üstəlik də zəhərli pomidor, bilmədən bu iş adamları da var aşağı təbəqədə. Deyiblər, de, xarab olmaqdansa, zay olmaqdansa, qoy basaq geçsin Rusiyaya. Amma elə olmayıb. O qədər dəhşətli zəhər olub ki, onu tapıblar, indi biləm, aparatdan tapıblar, yəqin ki, arxa tərəflər, tırın qabaq tərəfinə vurublar. Aparatdan neynənsə tapıblar, ölümcül zəhər olduğuna görə pomidorların hamısını qaytarıblar. Və sizlərə deyirəm, heç vaxt bir manada olan pomidorlar gətirib satırlar ki, camaat tez alsın və camaat tez zəhərlənsin. Varlı adam bir manada pomidoru alar mı? Sıraz düşünür ki, laf varlıların malı mülkü Fransadan gəlir, İspaniyadan gəlir yeməyi. Ancaq orta təbəqəli de icra başçısı, məktəb direktoru bir manatlıq pomidor alar. O düşünəcək sıraza bu nəsə var ki bu bir manata. Onlar ağıllıdırlar. O bir manatlıq pomidoru ancaq kasıb alacaq və bu kasıbları qırmaq üçündür. İlham Əliyev deyib, ha kasıb qalmayacaq. Kasıb qalmayacaq. Bak bilin ki, kasıbları Bak, qırıb qutaracaq. Zəki bəy, siz elədir, nə elədir. düşünün? Məntiqi cəhətdən bundan başqa düşünmək olar mı nəsə? Yox, həqiqətən də, yəni biz o vaxtı da, yəni xalqımıza dedik də, dedik ki, yəni ki, bilsinlər ki, bunu ki, yəni həqiqətən də Abdullah Bari Gözəl, yəni Türkiyədən gətirilibdir, yəni qida sənaye naziri qoyulubdur. Onun da, məsələn, yağa, duza, şəkərə qatdığı bir çox zəhərlər var. Yəni ki, başa düşün ki, həqiqətən də xalqımızı zəhərləyirlər. Bu da pomidordur. Və məhz orada Bravo, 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 bravo. bu opera mahnısı oxuyor deyəsən.
Şeydə bu rəqibləri Dilham Əliyevin. Aha, səs verirlər bir-birlərinə qəşəng belə. Bax, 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 bax. Bu Çaykovskinin şeydi, 7 balet gözəli deyilmi bu, görəsən o?